Xocalı soyqırımı Azərbaycan tarixinə ən dəhşətli və faciəli səhifələrdən biri kimi daxil olmuşdur. Bütün beynəlxalq hüquq normalarına zidd olaraq Ermənistan dövləti Dağlıq Qarabağı özünə birləşdirmək istəyir. Bu yolda bütün cinayət və vəhşiliyə hazır olduqlarını nümayiş etdirirlər. 20-ci əsrin faciəsi olan Xocalı soyqırımı bu agressiv ve cinayetkar ermeni siyasetinin neticesidir. 1992-ci ilin qanlı faciəsinə kimi Xocalıda 7000 əhali yaşayırdı. Həmin il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri SSRİ dövründən Xankəndi şəhərində yerləşən 366-cı motatıcı alayın zirehli texnikası və hərbi heyətinin köməkliyi ilə Xocalı şəhərini işğal etdi. Hücumdan əvvəl fevralın 25-i axşam şəhər toplardan və ağır artilleriyalardan şiddətli atəşə tutuldu. Nəticədə fevralın 26-sı səhər saat 5 radələrində Xocalı tam alova büründü. Mühasirəyə alınan şəhərdə qalmış təqribən 2500 nəfər Xocalı sakini Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhəri tərk etdi. Amma bir günün içində yer üzündən silinən şəhəri tərk edən 2500 Xocalı sakinindən 613-ü düşmən gülləsinə tuş gəlib qətliamın qurbanı oldu. Erməni təcavüzkarlarının Azərbaycan xalqına qarşı törətdikləri bu növbəti qırğın 613 nəfərin, o cümlədən 106 qadının, 83 uşağın, 70 qocanın həyatına son qoydu. 1275 dinc sakin əsir götürüldü. 150 nəfərin taliyi isə hələ də məlum deyil. Bu faciə Dağlıq Qarabağ münaqişəsi zamanı baş vermiş ən dəhşətli hadisələrdən biridir. Bu faciələri yaşayan Azərbaycan xalqı yenilmədi, məğlub olmadı. Azərbaycan daha da gücləndi. 2020-ci ilin sentyabr ayında başlamış və Azərbaycanın tarixi qələbəsi ilə sona çatan vətən müharibəsi Xocalı faciəsi qurbanlarının qanını yerdə qoymadı. Müzəffər Azərbaycan ordusu amansızca qətlə yetirilən hər bir Xocalı sakininin qisasını aldı. Uzun illərdir əsarət altında qalan, talan olunan doğma torpaqlarımız azad olundu. Azərbaycan xalqı və dövləti Xocalı faciəsini heç vaxt unutmur və unutmayacaqdır. Hər il 26 fevral tarixində Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi sükut dəqiqəsi ilə yad edilir. Ana fəryadı abidə kompleksi, dövlət başçısı və xalq tərəfindən ziyarət olunur. Azərbaycan bütöv və məqlub edilməz dövlətdir. Gözləyib, gizləyib zaman sirrini, dəyişib dünyanın işi, amalı, deyəsən yetişir qiyamət günü, vədəsiz küləklər əsir, Xocalı. Sərt gəldi fevralın 26-sı, aldanıb qərq oldu bulaqlarda su, qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsim, Xocalı. Od yağdı, el düşdü küyə, təşvişə, nalələr, fəryadlar diləndi ərşə. Allah da baxmadı bu haqsız işə, titrədik əsim-əsim, Xocalı. Söyləsəm bu dərdim dağlardan ağır, namətlər yoluma daş dığırladır. Dağıldım kənd bəkənd, çadır baçadır, bəs kimdən inciyim küsüm, Xocalı. Uyuyan kəsləri yuxudan ayıd, qəlbimdə alışan həsrəti soyud, qayıt, sən yenə də özünə qayıt. Bu sevinç qoy olsun bəsim, Xocalı. Thank you.
Thank you.
dünən gecə düşmən növbəti dəfə atəşkəsi bozuldu. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edildi. Şəhidlərimiz var. Mənim hayallarım vardı. Mənim öz dünyam vardı. Vətən sağ olsun.